Dünyanı alt üst eden koronavirüsün yayılması ile alakadar herkesi təəccübləndirən məsələ üzə çıxıb. Biqazın Super Xəbər TV-yə istinadən verdiği xəbərə görə ABŞ-ın Bronx zooparkındakı pələngdə koronavirus aşkarlanıb. Sözü gedən hadisə dünyada bir ilkdir. ABŞ Kənd Təsərrüfatı Nazirliyi 4 yaşlı Malazya pələngi ilə birlikdə 6 pələng və 1 şirin zoopark işçilərindən yoluxduqlarını iddia edir. Martın 16-sından bəri bağlı olan zooparkdan verilən məlumata əsasən, martın 27-sindən xəstəliyin əlamətləri olan heyvanların sağalacağı gözlənilir.